Hər kəs salam dostlar, mən Məhəmməd. Bugün sizlə birlikdə yepyeni bir video ilə qarşıdayım. Bugün 2018-in kartını açacaq. İçindən saqqız çıxmır, içindən 8 dənə ya da 10 dənə kart çıxır, bilmirəm. Yəni belə olmalıdır. Dedim bu kartdan açmamışıq biz. Açaq görək nədir. Bu kartlardan mən ilk dəfə də açıram. Əslində oynamışam bunun Barsasını, Realını almışam. Bugün bir dənə açacaq. Elə belə yoxlamaq üçün, yəni bunu elə belə video kimi bilin. Elə belə yoxlamaq üçün. Əgər 20 like gələrsə bundan 5 başqa açacağam. Yəni birini açıb yoxlamaq üçün açdım. İndi gəlin. O kartın arxası belədir. Çox gözəl. Yəni tasarımına baxın. Çöndərirəm. O Neymar çıxdı. Yəni həmin iki kartlar kimidir. Neymar rus köhnənçi kimi göstərir. O Iniesta. Iniesta çıxdı. O Ronaldo çıxdı. Ronaldo dostlar. Ronaldo o kamera nə pis oldu. Ronaldo çıxdı. İbrahimovic çıxdı. Messi'nə tanımadım. Ayda bu kartlardan çıxır. Gördüyünüz üzərə bu haranın ölkəsidir? Nigeriya olacaq deyəsən. Hə, Nigeriya ola bilər, bir də Argentina. Uf, qırağı qaralı Bars qırağı qara olan Neymar çıxdı. Yəni yaxşısıdır bu. Və sonda isə Sergio Ramos, İspanya millisinin oyuncusu. Arxası mənim xoşuma gəldi, deyim niyə görə. Yəni tasarımız adı bomba kimidir. İçindən neçə dənə çıxır? Az çıxdı. 8 dənə çıxdı desəm bilmirəm. Baxaq görək. 1 2 3 4 5 6 7 8. 8 dənə kart çıxdı. Bəli dostlar, gördüyünüz üzərə indi çıxan kartları sizlərə göstərim. Həmən belə kartları açmamışdım, düşünmürdüm belə çıxsın. Kartlar yəni belədir. Ramos, Ronaldo'nun bir odaklası zor olur. Ooo, odaklandı. Ronaldo, köhnə vaxtını göz. Bu kartları mən hiç gözləməzdim belə pis çıxınlar. Niyə? Çünki dostlar, bunlar 2018-in kartları deyil. Neymar 2018-də belə oxşamır, yəni Neymar kimi öz ən pisi budur. Baxın, bu Neymar 2018-in Neymarıdır şəxs. 2012-2010 Neymarmış. Neymarın ən birinci vaxtlarıdır bu. Ən yaxşı dövrləri, ən başlanğıcı Barsaya keçid dönəm. Bəli dostlar, yəni gördüyünüz üzərə Neymarlar mənə görə ən yaxşı bu çıxdı. Bəli dostlar, yəni videomuz bura qədərdir. Videoya altdan like atmağı, kanala abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.